Qəzəblə ətrafı bir-birinə qatmaq, yoxsa mövcud situasiyanı sona qədər yaşamaq? Stresslə üzləşəndə seçiminiz nə olur? Qazaxıstanda bəy öz toyunu gəlinsiz edib. Nikaha bir neçə gün qalmış xanım ərə getməkdən imtina edib. Bəy isə çəkilin xərcləri və hazırlanmış qonaqlığı ləğv etmək yerinə özünə təntənəli toy keçirib. Cavan oğlanın bu hərəkəti stressdən hoppanmaq cəhdidirmi? Sualı Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya ünvanladıq. Bir tərəfdən qəribə bir hərəkət kimi görsənir, nişanlısı ondan ayrılır və bu stres yaşayır, ola bilsin ki, üsyan eləyərək toyunu keçirdir. Digər tərəfdən də ola bilsin ki, çox pragmatik bir insandır, sadəcə onun şəxsiyyət xüsusiyyətlərini bilmirik deyə dəqiq demək olmur. Bəlkə o bunu bir proje kimi qəbul eləyib, pul xərcləyib, sərmayələr var. Ona görə də deyir ki, elə dostlarım üçün, qohumlarım üçün bir tədbir keçirdək, yeyib içib əylənək. Hər halda bu hərəkət, ümumiyyətlə bu tədbir təbii ki, bir mənalı ətrafdakıların tərəfindən normal qəbul olunmayıb ki, sosial mediaya düşüb. Stres bədənin xarici və ya daxili mühitdəki dəyişikliklərə adaptiv reaksiyadır. Vəzifəsi bədəni xilas etmək, sağ qalmasına kömək etməkdir. Stres reaksiyası zamanı kortizol, dopamin, adrenalin, norepinefrin kimi xüsusi hormonların gücü bir şəkildə sərbəst buraxılması baş verir. Bu hormonlar bədəni döyüşə hazırlayır və mümkün qədər qan təzyiqini yüksəldir, qan damarları daralır və ürək döyüntüsü sürətlənir. Alimlər stresdən qurtulmağın bir neçə üsulunu təklif edir. Onlardan ən maraqlısı üşüməkdir. Alman mütəxəssislər donma hissini məsləhət görürlər. Onlar gərginliyin soyuqda keçdiyini sübut edib. Hədsiz soyuq mühitdə beyin qeyri-ixtiyari sevinç hormonunu, yəni serotonin istehsal etməyə başlayır. Bununla bərabər dadlı yemək, bir dəfəyə bir litr su içmək, yuxuya getmək, çox sürətlə qaçmaq və dərindən nəfəs almaq da stresdən sürətli çıxmağın ən effektiv üsulları sayılır.